Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Paytaxt Bakı ilə yanaşı bölgələrdə də orta məktəblərdə koronavirusa yoluxma sayı artıb. Oğuzun Bayan kənd məktəbi dünəndən etibarən fəaliyyətini dayandırıb. Bu vəziyyət Bərdədə yaşanıb. Rayonun 2 məktəbi fəaliyyətini dayandırıb. 5 müəllim 21 şagirdə koronavirus xəstəliyi aşkarlandı. Dünəndən etibarən dərslər distans formaya keçirildi. Söhbət Oğuz rayonunun Mehdi Kərimov adına Bayan kənd tam orta məktəbindən gedir. Məktəbin direktoru Xəzər xəbərə bildirib ki, hazırda təhsil müəssisində dezinfeksiya işləri aparılır.